Zərif Bayzufərdik, 8-ci sınıf okursuman. Datada ofis dəstələr kursunda okuman. Data Oku Mərkəzini Küzət Barqanman YouTube başqa kanaladan yəni Qızıq Işın Uyğangan yəni şuna öyle elədən Baraman deyən mən yaxşı dəb Qızıqdan yaxşı dəb bərgəli mən boş vaxtlarım futbol oynayışı bilən şullanamam və ingilis dilim bilən şullanamam gələcəkdə maksadım şu proqramı buluş mən motivasiyanı data videolarını görüb Alaman. Görsəm qızıq işim yenə uyğanadı. Mən işi yarım. Əldən ya maqsad qoydunmu? Şuna toxtamın oku erişiş.